Cinayət axtarışın rəisi və polis rəisi məni ölümdən hədələyir. Hər gün hara gedirəm izləyirlər. Küçəmdə polislər yatır. Sizdən xahiş edirəm, mənə kömək edəsiniz. Mən Saatlı rayon Gomuçu kənd sakini Allahyarov Cavid Cabiroğlu. Öz maşınımın 06 maşınımı verib, üstündə 3500 dəyərində pul kimi verib, üstündə 1880 manat pul vermişəm Xırdalan rayonunda Elçin Ağacanova. Saatlı rayon polis şöbəsinin rəisi və cinayət axtarışın rəisi Toyota markalı maşınımı məndən alıb həmən cinayətkar qrupa qaytardı. Saatlı rayon polis şöbəsinin rəisi və cinayət axtarışın rəisi ikisi də cinayətkar qrupla əlbirdi. Mən Daxili İşlər Nazirinə məktubla müraciət eləmişəm, heç kim baxmır. Respublika prokurorluğuna müraciət eləmişəm, ərizə ilə heç kim baxmır. Korrupsiya eləmişəm, Mehriban xanıma eləmişəm, İlham Əliyevə eləmişəm. Azərbaycanda o qrup